kafama ki, mən lazım babur, mən də okul mərkəzində, robototexnika kursunda okuyum. Bugün bizə dərsdən bulut modem dərsini ötdük. Bu modem arkalı bizə xalağan vəcimiz, masafadan başqarsak oladı. Mən birə gəlmə 4 ay oldu. Şu 4 ayın içində bizə Lego konstruksiya bilən Arduino konstruktorunu ötdük. Bu Arduino konstruktorda xalan işimiz nə çək oladı. Mən bu bulut modemini bir yarım sətlə də zırtdım. Bu pillərə ulaş arkada nə işlidir. Pillərə ulaş çıxamız ki, bunu kodun yazıqan vaxtı şu pillərlə xoş qoyamız. Məsələ aşağı bir şəşin görsəməm. Bu bulut modemimizin knopkasının hər birisinin özünün kodu var. Basqan vaxtı hər xoğu yanadır. Baskan vaxtı bula barıb gələrdi. Yanmıydım. Bunu baskan vaxtı RGB yanadı. Bu bulut arkalı bizə xarxıl kodla nəmət çək buladı. Kodla giriş arkalı xarxıl proyektdə çək buladı. Bu bizənə bulutumuz. Bu bulutuz hazır içinə yazılan, Arduino'nun içinə yazılan kod arkalı işə tutdu. Şunun not gələn baskan vaxtımızda şu not gələn basılan nəsi Bulut'a gelirdi, bulut Arduino'a gelirdi. Arduino ise şu kod arkalı bu lamp çiçekler işe tuttu. Şimdi farklı proyektler işlerini özüyle tez bulabilirdi. Ben data okul merkezine gelip şu özlerini örgendim. Bir yere gelip örgengen meselelerimi özümü öğümden telefonda tip görse vurun ama sen oksam idi. Nesin dese bir kompüter versiyel kodlaşta başka çaba oladı. Bir yerə nərsələrini öyrəndim öyümdəyini, özüm istədim öyrənməsindən bir yerə öyrəndim mən.